Eyni şeyde Zaten bu katimizde izleyicimiz var. İcazı verirseniz. Ha, buyurun. Buyurun. Bir məsələni mən soruşmaq istəyirdim ki, məsələn, çox partiyalar var ki, qeyd edirlər ki, bizim proqramımızda bəzən qeyd edirlər ki, biz parlament respublikası qurmaq istəyirik. Mən bilmirəm, Milli Müqavimət Hərəkatının belə bir planı varmı, hakimiyyətə gəlsə planı varmı? Mənim sualım qonaqlara odur ki, parlament respublikası ilə prezident respublikası arasında təməl fərq nə ola bilər? Məsələn, siz necə görürsünüz Azərbaycanı? Valla, biz açığı heç hakimiyyətə gəlmək istəmirik. Hakimiyyətə gəlmək niyyətimiz da yoxdur. Biz istəyirik ki, siyasi partiyalarımız konkurensiya əsasında o yarışlar olsun, gəlsinlər o yolla. Hər halda xalqın içindən çıxan insanlar olaraq gələcəklər, amma prezident üsul idarəsinlə parlament üsul idarəsi arasında olan fərqi də ki, istəyirsiniz izah eləyək, nədir fərqi? Tək adam, bəli, çox təşəkkür edirəm, sağ olun, mən izah edirəm. Deməli, tək adamın idarə etməsi var, bir də var kollegial idarə etmə. Azərbaycan kimi cəmiyyətlərdə mütləq kollegial idarə etmə lazımdır ki, bir nəfər diktatora çevrilməsin. Ümumiyyətlə, Türk sistemində diktatorların olması yəni doğru məsələ deyil. Kollegial idarə etmədən gözəl bir şey yox. Baxın, indi biz burada heç birimiz lider iddiası olmadan kollegial olaraq çıxırıq, danışırıq. Amma biz bilmirik liderlər nə vaxtsa kimlər olacaq, kimlər çıxacaq. Amma bu xalqın içində liderlər olduğunu biz bilirik. Əminik ki, mütləq bu xalqın içində liderlər var. Ola bilər o bir kənddədir, ola bilər bir şəhərdir, ola bilər xaricdədir, ola hardadsa, ola da bilər bizim içimizdən kimsə yetişsin olsun lider. Amma liderdən daha çox kollegial idarə etmə daha önəmlidir. Bu millətin içindən minlərcə, milyonlarca liderlər çıxmalıdır. Ona görə parlamentdən bunun fərqi bundadır ki, qərarları bir az parlament versin, qərarlar çoxluğun iştirakı ilə. Bir də var bir nəfər versin, desin ki, bu belədir, qutardı, getdi. İndi bizim ölkədə yarı parlament, yarı prezident sistemidir. Amma elə parlamentdə oturanlar da prezident nə deyir və barmağını belə eləsə, nə o göndərdiyinə buna təsdiq edilir və s.